Prezident İlham Əliyev sentyabrın 29-da Argentina Milli Konqresinin Deputatlar Palatasının vitse-spikeri xanım Patricia Ximenezin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Argentina Milli Konqresinin Deputatlar Palatasının vitse-spikeri Patricia Ximenezin böyük nümayəndə heyəti ilə Azərbaycana səfərindən məmnunluğunu bildirən dövlətimizin başçısı nümayəndə heyətinin forumda iştirakının maraqlı olacağına ümidvar olduğunu dedi. Forumun artıq beynəlxalq tədbirə çevrildiyini vurğulayan Prezident İlham Əliyev dünya birliyinin 1/3 hissəsindən çoxunun Bakı Beynəlxalq Humanitar Forumunda iştirak etməsinin önəmini qeyd etdi. Azərbaycanla Argentina arasında əlaqələrin yaxşı səviyyədə olduğunu deyən dövlətimizin başçısı, səfirliklərin fəaliyyət göstərməsinin və xarici işlər nazirləri səviyyəsində qarşılıqlı səfərlərin təşkil olunmasının əhəmiyyətini vurğulayaraq, ikitərəfli əlaqələrimizin inkişafında parlamentlərarası əməkdaşlığın da böyük əhəmiyyət daşıdığını dedi. Prezident İlham Əliyev Patricia Ximenezin ölkəmizdə keçirəcəyi görüşlərin səmərəli olacağına əminliyini ifadə etdi. Dövlətimizin başçısı Azərbaycanın Argentina ilə ikitərəfli əlaqələrin sürətlə inkişaf etdirilməsində maraqlı olduğunu vurğuladı. Argentina Milli Konqresinin Deputatlar Palatasının vitse-spikeri Patricia Ximenez, Argentina prezidenti Mauricio Macri'nin və Argentina parlamentinin sədrinin salamlarını dövlətimizin başçısına çatdırdı. Patricia Ximenez, Bakı Beynəlxalq Humanitar Forumunun yüksək səviyyədə təşkilinə görə Prezident İlham Əliyevə minnətdarlığını ifadə etdi. Argentinalı qonaq bugün eyni zamanda Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevə ilə görüşdüklərini məmnunluqla vurğuladı. O, Bakının gözəlliyinin və insanların multikultural dəyərlərə böyük önəm vermələrinin onlarda dərin təəssürat yaratdığını dedi. Dövlətimizin başçısı Argentina prezidenti Mauricio Macri'nin və Argentina parlamentinin sədrinin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Argentina prezidenti və parlamentinin sədrinə çatdırmağı xahiş etdi.